Tədbir iştirakçıları öncə Ulu Öndər Heydər Əliyevin abidəsini ziyarət etmiş, önünə gül çiçək dəstələri düzmüşlər. Şirvan Salyan Regional Təhsil İdarəsinin və Salyan Uşaq Gənclər İnkişaf Mərkəzinin birgə təşkilatçılığı ilə 2023-cü il Heydər Əliyev ili çərçivəsində Ulu Öndər Heydər Əliyevin anadan olmasının 100 illik yubileyinə həsr olunmuş Sən Bir Zirvəsən adlı uşaq yaradıcılıq festivalı keçirilmişdir. Festivalda Şirvan Salyan Regional Təhsil İdarəsinin müdiri Sənan Məsimli, Salyan rayon Yeni Azərbaycan Partiyası təşkilatının sədri Elmar Əhmədov, Bakı şəhər 2 saylı Sumqayıt şəhər, 1 və 2 saylı Gəncə şəhər Salyan, Göygöl, İmişli, Bərdə, Masallı, Cəllabad, Beyləqan və Bakı şəhəri Abşeron rayonunun uşaq gənclər inkişaf mərkəzlərinin şagirdlərini iştirak etmişdir. Şirvan rayon Regional Təhsil İdarəsinin müdiri Sənan Məsimli Ulu Öndərin ömür yolunun bioqrafiyasının tariximizin şərəf sənnaməsi olduğunu bildirib. Xalqın xilası, vətənin inkişafı və azadlığı yolunda atdığı addımlardan bəhs edən Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevin Azərbaycan Respublikasında 2023-cü ilin Heydər Əliyev ili elan edilməsi haqqında sərəncamına uyğun olaraq Ulu Öndərin anadan olmasının 100 illiyi ilə əlaqədar onun həyat və fəaliyyətinin müxtəlif dövrlərinə həsr olunmuş tədbirlər keçirilir. Xatirəsi dərin ehtiramla yad edilir. Ulu Öndər həmişə təhsilə, mədəniyyətə və uşaqların tərbiyəsinə böyük bir əhəmiyyət verirdi. O həmişə istəyirdi ki, bizim uşaqlarımız savadlı olsun. Uşaqları xaricə göndərirdi oxumağa, təhsil almağa. Hər məşə Heydər baba uşaqların yanında idi. Bugünkü tədbirimizdə Şirvan Salyan Regional Təhsil İdarəsinin təşkil etdiyi Ulu Öndərin anadan olmasının 100 illiyi münasibəti ilə mərkəzlər arasında bir yaradıcılıq festivalı təşkil edibdir. Gənc Uşaq Gənclər İnkişaf Mərkəzi də öz Azərin rəqs qrupu ilə bu festivalda iştirak edir. Bütün bunlar üçün biz təbii ki Ulu Öndərə borcluyuq. Bu festival ümummilli lider Heydər Əliyevin 100 illik yubileyinə həsr olunub. Bildiyimiz kimi Ulu Öndər Azərbaycan təhsilinə qayğısı, diqqəti əvəz olunmaz olubdur. Festivalın sonunda regionlardan gələn direktorlar Şirvan Salyan Regional Təhsil İdarəsinin müdürü Sənan Məsimli tərəfindən fəxri diplomlarla təltif edildi və mükafatlandırıldı. Cəmrə Nəsirqızı, Səmir Şahlaroğlu, Elgiz Abdurrahmanov, Dünya TV.